Aparıcı Zaur Baxşəliyevin bizimlə sənverilişində dəyişiklik ediləcək. Aparıcı bu haqda sözü gedən proqramda məlumat verib. O bildirib ki, sabahdan etibarən verilişin vaxtı qısaldılacaq. Dəfələrlə rəhbərliklə bu barədə söhbətimizdə olub. Vaxtın qısalmasını istəyirəm, çünki özümə və övladlarıma da vaxt ayırmaq istəyirəm. Sabahdan etibarən 16:30-da görüşünüzə gələcəyəm. Saat 19:00-a qədər mənə bəs edəcək. Rəhbərliyə təşəkkür edirəm ki, bu xahişimi yerinə yetirdilər. Qeyd edək ki, ATV-də yayımlanan proqram saat 15:00-da başlayırdı. Bütün verilişləri izləyirəm. ATV-də baş redaktor olmuşam, alışqanlığım var. Bütün verilişlərdən xəbərim olmalıdır. Bizimlə sən uzun illərdir yayımlanır. Zaur və komandasının yardım etdiyi qədər xəstə heç bir proqramda olmayıb. Bu sözləri aparıcı Günay Baxşəliyeva Zaurla Günaydın proqramında deyib. Kiminsə sözü varsa siyahımız var. Bu sözləri həyat yoldaşı kimi demirəm. Azərbaycanın elə bir bölgəsi, ucqar kəndi yoxdur ki, orada bir ailədən kiməsə kömək olunmasın. Kimin gözü necədir elə görür deyə Günay əlavə edib. Proqramımda yardımlar yox, kimsə bir kişinin yerə yıxılmasını, bir arvadın başqasına qışqırmasını görürsə, deməli onu görmək istəyir deyə aparıcı Zaur Baxşəliyev söyləyib.